Mənim bu dünyada xoşbəxt olmağa görən haqqım varmı? Yəqin ki, yoxdur. Bir gün bu dünyadan qaçıb uzağa deyirəm, ilahi, dünyan soyuqdur. Deyirəm, ilahi, bu necə işdir? Tüpür günəşə də, tüpür aya da. Ya sən bu dünyanı tamam dəyişdir, ya özgə gözlə bax bu dünyaya da. Biraz yağışdan kəs, biraz buluddan. Qoy bu köhnə evin damı dammasın. Biraz sevincdən kəs, biraz ümiddən. Qarışdır dərdimə, havalanmasın. Özün ki, həmişə göydən baxırsan, mən axı kiməm ki? Mən axı kiməm ki, səni aldadam? Keyfim saz olanda, yaddan çıxırsan. Keyfim pis olanda, düşürsən yada. İndi ha söz qoşmaya ulduza, ha deyim bu gecə gözəl gecədir. Bu gecə mən səni öz tutmuşamsa, özün bilirsən ki, özün bilirsən ki, keyfim necədir. Nə çoxdur keyfimə soğan doğrayan, keyfimdən xörək mi bişirəcəklər? Mən axı nə şaham, nə şah oğluyam, məni hansı taxtdan düşürəcəklər? Məni saymayanı mən də saymadım, artdı gündən günə saymadıqlarım. Sən mənim başıma ağıl qoymadın, onların başına ağıl qoy barı. Məni saymayanlar axmaqdır, axmaq. Onlar nə bilir ki, axı kiməm mən? Məni saymayanlar bir vaxt sayacaq. Onda görəcəklər, bir yox, minəm mən.